Çıngıdı çıngıdı bala serçe. Belki olup, belki olmayıp, ama deyirler ne vaxtsa bir bala serçe vardı. Günlerin birinde onun ayağına dikan batır. Bala serçe ha çalışır, ha çapalayır, dikanı çıxara bilmir. Neynesin, neynemesin, sarı bülbülə deyir, qaranquşa yalvarır. Amma onların heç biri tikanı çıxara bilmirlər. Çaresiz qalan bala sərçə bir şələ odunu qoltuğuna vurub gəlir qar nənənin yanına. Can nənə, götür odunu yandır, ancaq mənim ayağımdan bu tikanı çıxar. Qarı nənə ocaq qalıyır, tikanı çıxarıb odunla birlikdə ocağa atır. Sonra da sacı qızdırıb üstündə 7 dənə yuxa pişirir. Yuxanın ətrindən xoşallanan bala sərçə təzədən qarı nənənin yanına inib mızıldanır. Can nənə, mənim tikanımı özümə qaytar. Gözəl balam, bala sərçə, sənin tikanın çoxdan alışıb yanıb. Bala sərçə əl çəkmir, tikan batan ayağını yerə vurub şivən qoparır. Ya tikanımı qaytar, ya yuxanı ver. Ya tikanımı qaytar, ya yuxanı ver. Yazıq qarı nənə 7 yuxanı verəsi olur. Bala sərçə qoltuğunda yuxa bir çəmənin üstündən uçarkən görür ki, çobanlar qoyun sağıb südünü elə yavan-yavan içirlər. Onlara yazığı gələn bala sərçə deyir, çoban qardaşlar, bu 7 yuxanı sizə vereyim, südə doğrayıb birlikdə yiyək. Çobanları razı salan bala sərçə təzəcə süfrəyə oturanda göydə bir qırğı peyda olur. Bala sərçə qorxusundan gizlənir. Qaydanda görür ki, nə süd qalıb, nə yuxa. Başlayır şivən qoparmağa. Ya yuxanı qaytarın, ya qoyunları verin. Ya yuxanı qaytarın, ya qoyunları verin. Yazıq çobanlar 7 yuxanın əvəzinə 7 qoyun verəsi olurlar. Bala sərçə uça-uça, qoyunları qova-qova gəlib bir aula çatır. Təsadüfən o gün bu aulda toy varmış. Bu cür əli dolu qonağı görən toy yiyələri bala sərçənin şərəfinə kofxə rəqsini çaldırırlar. Bala sərçə yorulunca gəlində rəqs edib toy süfrəsinə oturur. 7 qoyunun ətindən kabab çəkib buğlana-buğlana yeməyi gətirəndə yenə göy üzündə qırğı peyda olur və bala sərçə yenə qorxusundan gizlənir. Bu yırtıcı qırğı çəkilib gedincə toy da qutarır, qonaqlar da dağılır. Süfrə də boşalır. Gizləndiyi yerdən çıxan bala sərçə yenə çığır bağır salır, şivən qoparır. Ya qoyunları qaytarın, ya gəlini verin. Ya qoyunları qaytarın, ya gəlini verin. Təzəbəyin 7 qoyunu ardan gəlini verəsi olur. Bala sərçə gəlini belinə alıb yola düzəlir. Bir xeyli uçandan sonra saz çalıb mahnı çağıran bir oğlana rast gəlir. Sazdan çox xoşlanan bala sərçə oğlana deyir, sən mənə sazı ver, mən sənə qızı. Oğlan sevincək sazı verib, qızı alır və gedir. Bala sərçə də sazı götürüb bir budağa qonur və oxumağa başlayır. Tikan verdim, yuxa aldım, çıngıdı çıngıdı bala sərçə. Yuxa verdim, qoyun aldım, çıngıdı çıngıdı bala sərçə. Qoyun verdim, gəlin aldım, çıngıdı çıngıdı bala sərçə. Gəlin verdim, saz aldım, çıngıdı çıngıdı bala sərçə. Çıngıdı çıngıdı bala sərçə, çıngıdı çıngıdı bala sərçə. Birdən yenə qırğı görünür göy üzündə. Bala sərçəni əsməcə tutur. Qanadı boşalır və saz yerə düşüb qırıq-qırıq olur. Bala sərçə yenə şivən qoparır, çığır bağır salır, ancaq heç kimi tapmır. Bəlkə indi də uçur bala sərçə. Birdən sizi görsə, sazın əvəzində nəsə istəyəcək və sonra mahnı oxuyacaq. Çıngıdı-çıngıdı bala sərçə, verdiyin istər dala sərçə.